Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyunun 11-dən 14-ədək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin əsəcəyi 15-18 yarımadanın bəzi yerlərində arabir 20 metr istək güclənəcəyi gözlənilir. Bu barədə BİQ AZA Milli Hidrometeorologiya Xidmətində məlumat daxil olub. Bildirilir ki, iyunun 14-ədək Azərbaycanın əsasən şimal və qərb rayonlarında qeyri-sabit hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, fasilələrlə yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi gözlənilir.